gece bu garip kuruklara hoş geldin diyelim. Bizim kendi hesap koyup gelmişiz. Allah taze anada rahmet eylesin. Bütün ölenlerinde rahmet eylesin. Dünya durdukça bile aksaklılıkta hemşe sizi var eylesin. Benim özüm de fərəhlənirəm. Doğrudan da çok güzel işti. Çok güzel ki bu iş kurulub. Allah hacıyın da atasına rahmet eylesin. Belənçə adamlarda çətin tapılar. Çünkü bizim bu kənd üçün deyil. Bu belənçə işe girmek bile çətindir daha. Hələ bir cürə söz deyil. Biri bu tərəfə deyil. Biri deyil su çəkilməli. Biri deyil bu deyil. Su çəkilməli. Pul verin eləyək de. Bu elə bir çətin şey deyil. Bu vacib işdir. Elə adamlar var ki, bu sənin toxun acdan xəbəri yoxdur. Elə adamın evində ola bilər ki, heç bir şey yoxdur. Gedib qonşudan da heç bir şey istəyə bilmir. Burada da müftədir. Her şey var. Bir gün önce bak, benim öz oğlum rəhbədi deyik. Mən bilmədim. Ne bak, simavar geldi. Bizim kəndi 4-5 tane simavar hiç görmür. Burada hamısı olacak. Yəqin de ki, bəhk kasıbı bir tane lotadan çıxacak deyilir. Onun da reysanım, mən öyle verirəm. Ancak evde bunu eləyə bilməz. Biraz səhdim mi səhdim? Çox gözəl işləyir. Mən təbrik edirəm bütün dəstərləri ki, belə iş görüldü. İnşallah bundan da boyuna, bəlkə də bundan da sonra bəlkə də başqa məhnələrimizdə də tikilər. Çox gözəldir. Mən sevinirəm vallahi. Elə bir istəyirəm ki, yetim görürəm ki, mənim kəndim belə görürlər. Sağ ol, sağ ol, yaxşı. Unutmayın dəstanı. Kommersantlar xaricdə pul qazanır. Bir qismi də xeyriyyəyə yollanır. Mərasim evi də belə yaranır. Hər vaxt, hər bir zaman sevin dəstanı. Dəstəllər, tək etməyin dəstanı. Maşallah. Dəstanı sevməyən, bunu sözünə görə deyirəm, özür istəyirəm. Deyin nə? Nə bilim, hacı belələdi, bu belələdi, bu belələdi. Nə bilim, sözlər gəlirdi da. Mən də özüm mühasibə. Gedib açıb baxırdım, gördüm, tərtəmiz düzdür. Ay filankəs, ay filankəs, bu belə deyil axı. İndi onu görməyəcəm. Dəstanı sevməyən kör olsun Allah. Həm lal, həm kar, görbəkör olsun Allah. Vətəni sevməyən xar olsun Allah. Dövlətini sevməyən xar olsun Allah. Namusla, qeyrətlə sevin dəstanı. Dəstəllər, unutmayın dəstanı. Maşallah. Vəfat edən varsa Polad hardadır? O vaxt hamı bilir Polad oradadır. Maşallah. Saf ürəkli, Polad düz yıldardadır. Maşallah. Təmənnasız, hər vaxt xidmət edəndir. Maşallah. Halal olsun, qat qədrini bilən. Maşallah. Kənddə inşa olub həm xəstəxana, həm məktəb binası, həm bərbərxana. Asfaltlı yollar da fərəh verir insana. Asfalt yollar da fərəh verir insana. Abad olur, abadlaşır kəndimiz. Günü gündən yaşıllaşır kəndimiz. Maşallah. Kənddə... Kəndə çox xərç qoyub mənim dövlətim. Var olsun, var olsun mənim rəhbərim. İndi dəstə kəndi olub cənnətim. Siz də gəlin cənnət görün dəstəni. Dəstəllər, unutmayın dəstəni. Dəstəllər, tək etməyin dəstəni. Etməyəsən, bəl insan. Sağ ol. Allah yoludur, haq yolu dünyada insan. Haq sənə görür, nə də səhmanı yaraqdı. Bir həftə ərzində bu dünyanı yaraqdı. Sonra baban Adəm, nənən Havvalı yaraqdı. Dərin düşün Allahını salladə insan. Allah yoludur, haqq yolu dünyada insan. Tərif deyə gözəl Allahın adına hərdəm. Allahdır çatan, çünki sənin dadına hərdəm. Sən də çalış hərdəm, çatasən dadəyə insan. Allah yoludur, haqq yolu dünyada insan. Gəl bir həzrət əlinin rəhmini yad et. Fəqirləri, acizləri, məzlumları şad et. Dünyada çalış fəqət yaxşılı ilad et. Bir yaxşıl qoldu çatan imdada insan. Allah yoludur, haqq yolu dünyada insan. Dərin düşün Allahını salyada insan. Allah buyurub kim mənə şək geyləsə həlcah. Öz varlığımı eyləyirəm o bəndəyə acaq. Baxsın dənizə, sadəcə bilsin ki, var Allah. Kimdir deryanı dalgada yatıran, ey insan? Allah yoludur, haq yoludan yada, ey insan? Dərin düşün Allahını salyada, ey insan? Peyğəmbərimiz Ali Məhəmməd kimi insan. Bizi İslamı dəvət eləyir hər an. Çün,
Tüm haktan ona nazil olup ayayı Kur'an. Sen de çalış hak yolunda çatasan daha da ey insan. Allah yoludur hak yolunu ya da insan. Darın düşün Allah'ını sal ya da ey insan. Bir insan ki itaatsiz olarsa, vermezse humsi zekat, sehavetsiz olarsa, bir adam ki Allah'a ibadetsiz olarsa, barsız bir ağaçtır, bunu sehdada ey insan. Darın düşün Allah'ını sal ya da ey insan. Allah yoludur, hak yoludur ya da insan. Maşallah, maşallah. Ama onu yazdırsak ki, cümle namazı hutbesi bize kompüterinden gelir. O program ile danışılır, o program ile verilir. Sizin de burada inşallah Allah canına da inmesin, gördüğüm cümle namazı kılan oğlanı, geçer tekrar Allah kabul etsin. Amin. Hemze ki, 11 il okuyubdur, büyük alimdir, hem kendinize de büyük değer olur. İsteyirəm ki, Hemze'ni təqdim edeyim, cümle günleri gelsin, siz cümle namazlarınızı kılsın inşallah. Allah'ın cümleyini. Kərbəla Vüqar kardeşimiz kılır, çünkü ha. Gelsin, istəyir, o gelsin. Yanımıza ona belə proqramı. O proqramla qıla bilsə, qılsın. Qılanmasa, Həmzəni göndərir kələr. Yəni gözəl qılınsın. Birincisi. Çünki cümə namazı vacib namazdır. Kərbəla Vüqar qardaşım çox gözəl şəkildə qılır. Həm kəndimizdir. Həm də başqa yerdən yenə məlumat alır. Məlumat toplayır. Ha, məlumat toplayır. Ha. O qılsın. Amma kim qılır qılsın. Proqram şəklində qılsın. Yox, proqram şəklində qılır. Yəni ki məlumat alır. Başqa yerdə məlumat alır. Ha. Ayzo. Mənim məsələn xəbərim yoxdur bu gün. Elə deyil. Sabah çəkiliş olsa deyəcəklər ki, bu hardan tapıb, bu necə olur? Hamımızın başımıza. Proqram götürərik sizə. Verdim bu qədər. İnşallah. Ha, eyni şey. Çünki biz 2 ildir Ordubadda cümə namazı qılırıq. Gələnləri də görüblər də. Yəni bizə kompüterlə Bakıdan belə, yəni bütün din icma sədrlərinə proqram gəlir. O proqram əsasında qılınır. Yəni öz başımızdan da gəldi demir. Allah qəbul edəmirəm, abi düzgünmü, pisgünmü, yaxşıdan, pisadadım, onu demirəm. Allah balasını sağlasın, amin. Bir qədər yola verib, amin. Bu yola versin. Aman gəlsin yanımıza, proqramlaşdır. Bir də sakin olun, xahiş edin. Açsaq babam, bilən olar burada. Açsaq babam burada evli idi. Yoldaşı da Fatma idi. Bir tane oğlu vardı orada Əvəz məlum idi. Yazıca gələcəklər. Əvəz məlum idi. Bu əslində anası dəstəli idi Fatma. Özü də demək istəyən məqsədim odur ki, bu ətraflı yadı demək istəmirəm. O demək istəyirəm ki, yəni biz elə dəstə kəndiyinə qohum oluq, yaxınlar. Biz kim bilir, cavanlar bilməzlər, yaşlı adam olsa bilər ki, oradan da belə bir şey var. Allah'tan sağlığı versin. Amin. Dəstə cəmaatinə can sağlığı. Sağ ol. Sağ ol. Peygamber sallallahu aleyhi ve selleme müşriklerden bir de evreylerden ibaret bir dəstə gəlib dedilər ki, ya Peygamber. İslam'da uzun ömür yaşamaq üçün, əbədi yaşamaq üçün nə etmək? Dedi ki, su çəkib, ağac əkib, yol çəkib və əsasında bina çəkib. Yəni bu üç amili xırdalayarkən dedi ki, hətta siz oradan su içməsəz də, hətta siz o ağacın barından yeməsəz də, hətta siz o evdə oturmasaz da, kimsə yağışdan qorunmaq üçün o binanın altına təmas çəkib. Hansı bir yolcusa yolda bir damla su içirdi. Hətta sizə rəhmət verməsələr belə, sizin rəhmətiniz birbaşa Allah Teala tərəfindən veriləcək. Bugün sizin bu kəndinizdə açılmış bu mərasim evini biz gördükdə qəlbim çox şad oldu. Bizim hamımız şad olduq. Allah'a şükür, Allah bu birliyi, bu dirliyi sizdən əsirgəməsin. Amin. Peyğəmbər Teala buyurub ki, hər harda birlik varsa, orada dirlik var. Dəstə kəndinin əhlinə, mən düzdür, yaşdan kiçiyəm, amma dəstələrdən çox uzun zamanlar avtobaza deyilən bir yerimiz vardı, yoldaş olmuşam. Bizim Hacının qardaşı ilə də uzun illər Allah yanı yanı rəhmət eləsin, Allah bağışlasın. Çox uzun yoldaşlığımız olubdur. Mən hələ o vaxtlar deyərdim ki, dəstə kəndi, rəhmətli atam deyərdi ki, dəstə kəndində əti müsəlman qaydası kəsirlər. Əti oradan alın və salam. Biz adam göndərərdi ki, bizə dəstədən ət alıb gətirsinlər. Çətinliyində olacaqdı, buradan olardı. Bu
binanı dikənlər, bina eləyənlərin hamısına mən öz adımdan minnətdarlıq eləməyim azdır. Allahın yanında dərəcət bunların dəramətlərini daha böyük arzu edirəm. Özüm də istəyirəm, dayı bütün yaxşı sözlər deyilib, bir dua eləyəm. Buyur. Bu kəndin əhalisi üçün buyur. Və bu kəndi bina eləyənlər üçün. Bismillahirrahmanirrahim. Sübhanəkə Allahümmə və bihəmdikə. Ya İlahəl Bəşər və ya Əzimel Xətər. Və ya Mərufəl Əsəri və ya Səriyəl Əzzəfər. Və ya Əzizəl Mən. Və ya Vasiyəl Məqfirəti. Və ya Məlik Yövmiddin İyyakən Əbdu və İyyakən Nəstaq. Rəhmətkə ya Ərhəmər Rahim. Ey Allahım, əllərimi dərcihan açıram, üzümü dərcihan tuturam. Ey müqəddəs Quranımda istə məndən, mən verən Allahım deyən Allahım. Sən vədən xilafçıxan deyilsən. Sübhanallah, velhamdülillah, və la ilahə illallah, və allahu əkbər olan Allahım. Allahu əkbər olan Allahım. La hövlə və la qüvvətə illa billah, əliyyül əzim olan Allahım. Ey əliyyül əzim, bu kəndin insanlarına, bu cavanlara, bu iman əhlinə, səndən şəfaət diləyirəm inşallah. Allah hamımızın önlərinizə rəhmət eləsin, qalınlarınızı sağlam eləsin. Mənim haqqımda deyilirəm, rəhməti də hamı üçün deyin, xaric edirəm. Çox sağ olun inşallah. Amin. Qazıma, elə burada kimsiniz, ya Peyğəmbərin, ya imamın qəbəri var. Ərəb sözləri məndə bilmir. Biz elə gördüm, bir dəzə mümin adam yaxınlaşır, deyir, buna bax, elə götürmək əli ilə qadırma. Nə gözə dindar adamda olan verir. Elə mən dindar olmaq istəmirəm. Mən istəyirəm təqva sahibdə. Bilirsiniz təqva nə deməkdir? Bağlı, bağlı. Nəcə, bir dəzə qəbər qaşın üstündə əlimlə açdım, öptüm, ulan dedim, ey ustadım, biz niyə niyək ki, təqva sahib olaq, dedə çoxluda namaz qalın, dində belə şey var, yox, bilmirəm. Kim inanır, inansın, inanmıyor ama çoxlu namaz durmak lazımdır. Saat 4'te durdum. Süt namazı da bilirsiniz bana başlayır. 7'ye 20 dakika kalmış. 2 saat yarım başladım namaz durmada. Zaten sizin uşaqlardan biri oradadır. Hamını tərifləmir. Əli vardı, polis de bir xarşıda. 36 il mən orada kalmışam. Həzrəti Yusuf kimi. Həzrəti Yusuf deyilir. Ukraynalı, bax. Hə, Ukraynalı, Xaray şəhərində. Çox nankör hərəkətlər edirdi. Gətirdi uşaqları hansı bazarda olur. İkinci böyük bazar, deyirsiniz günahımdan. Xarkovda da biri, Moskvada Barabaşov metrosu vardı orada. Mən trolleybusdə işləyəndə həkkətli zamanı göndərdir. Köhnə trolleybusu var idi. Biz bilmirlər, Barabaşovdur, Barabaşovdur. Nəşən emdir ki, marşdayıra, sən get, sən nevruskisən, elə get, elə gəl. Oradakı uşaqlar hansı ki əziyyətlə buluyurdular, gətirirdi, tutdurdu, döyürdü, bunların əlini alırdı. Əxirdə şikayət elədi, onda çıxartdı işte. Yenə bayaqsa söhbəti deyirəm, bilmirəm, indi həqiqətən belədir. Namaz qılmaq ən önəmlidir. Zatən, la ilahə illallahdan sonra 5 dənə şərt var, elə dəyir, namazdır. Bunu görmüşəm yuxuda. Kimin mümkünatı varsa çoxlu namaz qılsın. Burada məni başa düşməyənlər inşallah orada başa düşər. Orada da İmam Əli məscidində işləmişəm. İki dənə şiyə məscidi vardı, biri Həştəxandadır, biri də ki, Xarkovda Pajarski 16-dır. Masir metrosuna gedirsən, kim gelsə gedir bilər. Gözəl. Müştirlər bura vurulu 750 kg ağırlığındaydı, Türkiyədən gətirdim. Anlaş ki, 12 dənə məscid var idi. Sünni, Vahabi, bir dənə də o, necə deyim, heç bir davadalaş olmurdu. Bizə silah-silah götürüldü elədi. O axında dedim, sən burada çox işləməyəcəksən. Axırda məktəblərdən gəlir, gözləmək olan kısmı. Başladı hər şeyi düzəltməyə və Ordubadda ola bilsin, sizlər yaşlılar tanıdı, Səfərov İsrafil var idi, konservada düşündü. Onun oğlu şəhid düşdü, il yarım bundan qabaq. Mən Həmzə ilə danışanda deməli, o vaxt lazım yad eləmək, gördüm, çətindir onun üçün. Çətindir, istədim göndərim ora, işləsin. Elə bu vaxtda xəbər gəldik, onu öldürüblər. Çox din adamı. Allah sizdən razı olsun. Sağ ol, sağ ol. Allah bu zamanlarımızı bəlkə bilməsə. Amin. Amin. Sağ ol. Sağ ol. Sağ ol.